Salam aleyküm dostlar, nətərsiz? Ümid edirəm ki, yaxşısınız. Bugün sizlərlə birlikdə iyun ayının ilk videosunu çəkirəm. Mən axırı videomu mayın axırı çəkmişdim, mayın 31-i. Ondan sonra iyunda heç video çəkməmişim. Yəni düz 7 gündən sonra indi video çəkdim, iyunun 7-si. Dostlar, yəni bugünkü videomuzun dostlar konusu Minecraft videosudur və Minecraftda nətər deyim də, elə bir seninle hər şeyə başlayacağım, nətər başladım oyuna falan filan. Əgər nətər oyuna başladım falan bilmək istəyənlər videonu, yəni bilmək istəyənlər burada elə başdan sona qədər baxsın videoya. Bilmək istəməyənlər də ki, heç videonu ortalara versin. Bugün malikanəmi göstərəcəm sizə, elə bilə. Nəsə dostlar, videomuza birdən keçək, şəhərimizə girək bir dəqiqə. Nətər başladım Minecraftda dostlar? Minecraftda ilk dəfə 2018-də bütün ilk başladığım ən maraqlı oyunlarından biri idi və Free Fire'dan daha çox xoşlayırdım. O vaxt indi də daha çox xoşlayıram Free Fire'dan. Və indi Minecraftda mənim gördüyünüz kimi adım 0014'dür. Yəni hər bir dostlar, amma başda görürüz Azad Camir 14. Amma dostlar baxın, bizim elə bil ki, bir dənə havanı düzəldim. Ay bilə. Davamlı bir şey gələcək də. Deyəcək Minecraftdan çıxmaq istəyirsinizsə gözlə, nə bilim nə. Cıdıla şeylər gələcək indi. Bax belə. Bu tərəfə görürsən ki, gözləmirəm. Ay blot qaqa bu nədir? Dostlar, nəysə mən danışım yerində. Baxın, gördüyünüz kimi adım 0014'dür. Və dostlar, biz elə bil ki, Boralo adlı Minecraft YouTuber var. Biz o YouTuber məhəllədə bütün hamı 2023'dəndir baxırıq o YouTuber'a. Gözələm dalbadaldan oka basıb çıxım sonra təzələcəyim. O YouTuber'a baxırıq 2023'dəndir. O YouTuber elə bir nətər deyim, bizim üçün ilk baxdığımız ən maraqlı Minecraft şeyindən biridir. Bilməyənlər üçün gedək YouTube'a yaza bilər, Boralo çıxacaq. Hələ onun yan kanalı da var. Nə bilim, başqa kanallar var. Bir dənə də film kanalı falan var Boralonun. Nəysə dostlar, baxın, bizim əsladlarımız orada Boralo kod mən 2023'dən düz Fallen efsanəvisi tanışdığım videodandır baxıram və o videoda kod meselesinin orta videolardı. Kod adlı bir seri vardı, onun orta videolardı. Mən lap başından sonra baxmağa başladım. Amma başlandı kod mənim ortalarından idi. Fallen'a baxmaqdan, oradan düz sona qədər baxdım və orada 0032 adlı bir adam var idi, 0032. Yəni o kod mənim dostlar sağ koldan yaxın dostudur. Biz də ona görə özümüzə elə efsane adlar deməyə özümüzə belə adlar uydurduq. Mənim elə bir adım 0014'dür. Mənim əsəvim rəqəm 14 idi ona görə. Yusuf Artuşaq var, onun adı 0015'də. Baxın, arkadaşlıqlarımda var orada dostlarım mənim. Yusuf adı dostum var, adı onun 0015'dir. Amma biz uzaqdan uzağa yan-yana gəlmək üçün mikroskopdan gəlmişik, mikroskopdan keçmişik. Yəni oturmazmışıq. Oturmazsan da adımızı 0014 qoymağa icazə vermədi mikroskop. Onlar hackerdir deyə, onlar eləyə bilibdilər də. Koymaq üçün ki, hackerdir deyə, 0032'də onun dostu deyə. Elə bir dostunu o 0032 eləyə bilir. Çünki Kodman Minecraft'ın ən böyük hackerlarından biridir. Biz hacker deyilik deyə 0014 qoyamadıq. Mən ona görə Azad Camir 14 qoyuram. Amma biz normalda geridə qalan oturmasmadan normal mikroskop sürümlərin hamısında bizim adlarımız şeydir. 0014 mənim adım. Yusuf'in adı 0015'dir. İlhamın adı 0017'dir. Qardaşımın adı 0016'dır. Belə də. Amma burada da
şeydir, gör, Azad Canver onda. Çünki Microsoft elə qoymur da, rəqəmlərin adı qoymadı. Ad da olmalıdır. Mən də Azad Canver 14 qoydum. Yəni 0014 qoyacaqdım, Azad Canver 0014. Orada da uzun olduğuna görə sıfırları sildim, 14 qoydum. Dostlarımda da belədir. Yusifin də adı belədir. Yusif Camer 17. İlhamda da İlham Camer, nə bilim, İlhamda İlham Camer 17. Yusifdə Yusif Camer 15 belə. Minecraft'da işte dediğim kimi 2018-ci ildən başlamışam. Boralodan belə falan. Boraloda o vaxtdandır baxıram. Hələ də baxıram. Amma indi biraz xiyarlaşıb, amma bir ay əvvəlki videosunda Fallen geri dönmüşdü. Onu da sevinmişdim, amma o da çox tez nətər deyim, bitdi Fallen, unutuldu. Və indi də Giant Alex efsanədir geri dönüb. İndi də onlar TRMC sayəsində Türk Minecraft efsane falan sayəsində yoxdular. Amma mənim ən sevdiyim bu arada videosu indiyə qədər Twilight Forest Triad o üçlü ilə Divior, Voidlər, bir də yadımdan çıxdı birinin adı Bihior, hə bunlarla olan videolar idi. Onların əsl şeylər idi, nə bilim Harkossa deyildi, amma onlar əsl şeylər, əslində onlar nətər deyim, onların əsl adasını Diverzat deyirlər. Onlar kostyumlu adı Diverzat. Kostyumların arxasında onlar Harkossa deyirdi. Onlar da İspandılar. Neyse dostlar, belə. Mən Boraloya necə baxıram, elə sevdiyim də YouTuberdur mənim. Minecraft'ı da elə 2018-dəndir. Hər il oynayıram, hər il. Mən heç vaxt Microsoft-suz oynamamışam. Elə bir ki, Microsoft, bax elə bir dostlar, nətər deyim. Mən hər il Minecraft oynadıqca oynayırdım, pisə nətər. Oynayanda gərək dostlarla birlikdə oynasa, eyni internetə bağlamalısınız ki, elə bir oynayanda eyni internetle oynaması da. Tutar ki, bir internet var. İnternetin adı vilayət olsun da. Hamı gəlib ancaq yan yana gəlmək üçün vilayət adını internetə qoşmalısınız. Ancaq Microsoft olsanız, yəni oturum açsanız əgər, oturumda Gmail viz yazırsınız. Sonra nə bilim koduzaq gəlir. Adınızı yazıb keçirsiniz, qeydiyyatdan olur. Sonra da belə uzaqdan uzağa yan yana gəlmək olur. Yəni, elə bilməm, ayrı evdə, dostum, ayrı evdə onda alır. Başqa mənim Nicat adlı qohumum var, o Şəmkirdə yaşayır. Yox, Nicat nə idi? Çəşdim, yadımdan çıxdı, onun adı Elmir adı qohumum var, o Şəmkirdə yaşayır. Mən də Bakıda yaşayıram. Biz uzaqdan uzağa yan yana gələ bilirik. Yəni, tutaq ki, mən ona baxım buradan, arkadaşlıq yerində @frienddə buradan adımı belə verirəm, o buradan adımı yazır, sonra ekle sözünə basır, dəvət gəlir, qəbul edirəm, sonra bebimizin yanına gedirik, yəni belə də. Belə uzaqdan uzağa, o Şəmkirdə mən də belə burada Bakıda olanda gələ bilirəm, elə bu başqa ölkədən də olur, ta ki siz Azərbaycanda başqa ölkədə olsalar, çünki mənim sinif yoldaşım var, Almaniyada yaşayır, mən də bu Azərbaycanda uzaqdan uzağa gələ bilirik, dediyim kimi arkadaşların adımızı yazıb elə. Nəysə dostlar, məncə elə hər şey dedim, keçək şəhərinizi tanıma, şəhər deyəcəm, Minecraft, Malikane, biz hər il Minecraftda başlayanda, yəni dostlar, bir şəhər ya da köy tikmə, şəhər tikirik demişəm. Biz şəhərimizin ilk evi biz dedik ki, çətin olacaq, amma yenə də tikdik, Malikane dedik və Malikane tikdik. Malikanədən sonra başqa yerə keçəcəyik. Bura bizim dostlarım böyük Malikane restoranda. Ay, deyəcək ki, Minecraft cavab vermir, gözlə, bax, o sözə həgər desəm, vurub canım dağıdacam. Duxu varsa sözümü desin də. Ay zibil. Dur o yəni tapma yox. Müazik eli bitənməz mənim bugün. Allah ki bir də cəzə vuracam. Vuracam nə deyib? Adam olsaydı vurardım. Mənlə murtaşdım. Ala gördüm, belə olarsan. Hə, oldu. Gözləyin dostlar. Sıfırdan iki tanıtacağım. Yavaş yağış yağır, yavaş.
Amma bu hələ malikanəmizi tam tamamlamışıq. Malikanəmiz gördüyünüz kimi belədir. Çox böyükdür. 4 qatlıdır. 4 qatlı bir malikanə. Amma biz hələ dediyim kimi tam tamamlayamamışıq. İnşallah da tamamlayacağıq. Bu gün tamamlayacağıq. Allah qoysa. Ətrafı belədir. Nəysə. Birinci qat dostlar elmasdandır. İkinci qatı altındandır. Üçüncü qatı da zümrüddən. Dördüncü qat dəmir. Amma dördüncü qat dəmir otağı. O qədər də yəni sizə görə o qədər də yəni önəmli deyil. Çünki o otaq, o qata sadəcə 2 nəfər girə bilər. 0015 yəni Yusuf adlı dostum. Bir də mən başqa işimə qoymuram. İlham da mənə deyir ki, niyə mən qoymursan? Yəni o da 0017. Mən deyirəm heç kimə qoymuram biz ikimizdən başqa. Nəysə dostlar, yəni keçin baxmağa. Bura dostlar birinci qatdır. Birinci qat salonumuz belədir. Çox geniş qatdır birinci qat. Yəni rahat qatdır. Burada belə dostlar özümüzün bildiyi kimi belə şey düzəltmişik. Televizor. Burada belə tablolar qoymuşuq. Televizyon tablosu qırılsa yerinə qoyaq deyə. Burada belə sandıqlar qoymuşuq. Burada belə bəzək əşyası kimi bəzəklər eləmişik. Nə bilim belə crafting table falan. Yəni oxumaq üçün kitabxana kimi bir yer, kitab kimi bir yer. Bura belə nətər deyim. Yəni bura mutfaqdır, kitchen, yəni mətbəxdir. Belədir. Burada gözümüzdən bunu yolumuzdan nə deyirlər? Samavır nə deyə soyuducu da, xaldenik soyuducu. Burada dostlar tualetdir, tualet otağı yazmışam. Buranı özüm düzəltmişəm. Buranı belə açıb baxa bilərsiniz belə. Belədir bura. Buradakı çinmək üçün. Oy belə bu. Oy! Qoy bu nədir? Onu deyə bilərəm ki, bunların özü bura gələ bilməz. 100% bizə dostumla məni trolləmək üçün qoyublar bunu bura %100. Nəysə, ala. Keçən videomuzda bu neydi ala? Buradan heç belə girib belə çimə bilərsiniz. Yəni çimmək üçündür bura. Bura şalkır qoymuşam, zibillər zora qoymaq üçün. Tualet belədir, yəni normaldır. Yəni normal bir tualetdir. Bax, bunu buradan çıxıraq. Tualeti burasını qırmalısan da belə. Yoxsa millət səni sərdən görəcək. Vay Allah, elə bunu videoda düzəldik sizlə birlikdə düzəldirəm. Oldu. Dediyim kimi tualeti mən sizə göstərdim. Burayı bir tualet baxın, bağlayaq. Buranı da göstərdim, oturacaq. Oranı göstərdim. Burada oturacaqlar var, yeməyin burada yemək üçün. Burada dostlar, buranı dostum düzəlib, çox zor düzəlib. Motor düzəlibsə çox zor düzəlib. Həvalı çox yox düzəlib. Tam bomba şimdi istədikcə də çox zordur. Buranı qaqavız düzəldib, yəni mən düzəltmişəm. Yəni belə düzəltmişəm. Məncə dostlar normal pis deyil, özüm düzəltmişəm. Burada bu tərəfdə belə bir yanacaqlar var. Burada da belə, burada belə bir şeylər qoymuşam. Əl uzatmaq üçün. Burada nə bilim gəlib baxa bilərsiniz. Ora elədir, burada belədir. Bura qəşəngdir. Birinci qat belədir. Mənim ən sevdiyim qatlardan biri birinci qat. Gəldik ikinci qata. Burada dostlar biz bir dənə nether portal qoymuşuq. Bura yəni ikinci tərəf anormal bir qatdır da. Nether burada girib nətəlim özümüzü gücləndirmək, savaşdırmaq üçün. Ki buradakı moblarla falan dava, yəni savaşmaq üçün düzəltmişik bu nether'i. Başqa burada dostlar bizim odalarımız, burada altın elmalar var. Altın elma odasıdır bura. Burada elə bir hər yerinə altın elma qoymuşuq biz. Bura altın elma odası da yazmışam, altın elma odası. Yəni burada taşçı nether'a falan gedəndə antrenman üçün savaşacaq yerində oradan antrenman götürüb geldik. Burada belə oturacaq qoymuşuq. Burada dostlar özümüzü eğitmək üçün ox yeridir.
oxu belə götürürsünüz. Burada elə bir nişanlayırsınız bura zaten. Yəni bilirsiniz ikinci qat savaş odağı, savaşa hazırlaşmaq odası kimi bir şeydir. Burada təhlükəli yer girmək olmaz. Buranı dostlar biz düzəldəcəyik. Yəni düzəltməyəcəyik. Buranı belə bəzək üçün qoymuşuq bura. Belə alovlu, belə nətər deyim, belə yer düzəltmişik. Belə ətrafında bağlamışıq bəzək üçün. Bura akvaryumdur. Akvaryum yazmışam bura. Şüşəni qırmayın. Qıran dünyadan atılacaq. Yəni mən yaşa bu şüşəni qıranı dünyadan bağlayacağam. Yəni mən bura artıq şüşələr falan su zat şüşə qoymuşam ki, əgər ora qırılsa şüşə ilə oranı düzəldək. Burada heç belə şeylərdir. Buranın İlham adlı dostum düzəldib bunları. Burada şalqır zat. İlham ama dedim ikinci qatın çox şeyini İlham düzəldib. Çox şeyini. Birinci qatın çox şeyini Yusiflə mən düzəltmişəm. İkinci qatın çox şeyini İlham düzəldib. Bir də mən düzəltmişəm. İkinci qatın hər şeyi özüm düzəltmişəm. Amma birinci qatın şeyini Yusiflə mən eləmişəm. Bura Yusifin düzəltdiyi özü üçün kitabxana kimi deyil bir şeydir. O qədər də düzəlib kitabxana yaxşıam. Yəni də sana sağ olsun çox zor eləyibdi. Amma buranı da çox zor eləyib də. Yəni bura çox zor eləyib. Halal olsun. Yəni hər ikisinin də eyni sinif yoldaşları 9 yaşları var ikisində. Məsələn bura kim qırıb? Bura rəngirdir. Məncə ikinci qatda artıq göstərdik. Buradan bir nezerin marxasını göstərdik. Yəni buraya hep savaşmalar falan. Hələ biz buraya heç getməmişik elə. Çünki malikəni hələ tam tikilməyib. Sonra Survivor onu tikəcəyik. Üçüncü qatda getmək üçün belə bir yol tikmişəm. Bütün belə mərdivənlərin hamısını mən eləmişəm. Üçüncü qatda da gəldik. Üçüncü qatda görürsən boş yerlər var. Təbii ki, üçüncü qatda tikməmişik, tikəcəyik. Üçüncü qatda da hamımızın, hərəmizin otağı var. Göstərim səndən hərəmizin otağı. Burası qaqamızın otağı, mənim otağımın axırda göstərəcəm. Birinci Yusifin otağı ilə başlayaq. Yusifin otağı belə bir rəngdədir. Qəşəng. Mənə deyir Fransa rəngləri. Belədir otağı. Yuxarıya belə şeylər qoyubdu. Belə. Burada bunlar bir-birlərinin otağına girə bilir ki. Amma belə şey qadağandır. Yəni mən deməmişəm olmasın. Bir də bunlar da demiş ki, bir-birimizin otağına girmək olmasın. Ona görə belədir bura. Buranı da belə eləyibdi Yusif dostumuz. Belə şeylər qoyubdu bura. Bura belədir. Belə trambolin qoyub. Özüm demiş ki, bura trambolin qoyacağım. Yəni yaxşı trambolin pis deyil. Buralar da belədir. Öyle şeyler şalkır zat. Bura belədir və dostlar buradan 4-cü qata gediş qap. 4-cü qat axırda göstərəcəm. 4-cü qata giriş demişdim də sizə 0015 yəni Yusif bir də mənim 0014 biz ikimizin kişi var. Başqa heç kim girə bilməz. Tutaq ki başqa heç kim girsə ora həmin adam banlanır. Ona görə yəni hamının ortasını belirləməmişik də. Öz otaqlarımızdan giriş eləmişik 4-cü qata. Burada nasıl? Burada dostlar İlhamın otağıdır. Bura belə zırhlar falan filan qoyub. İlham öz otağına mənə demişdi tam tikməyib, tikəcək dedi. Hələ tam tikməyib gördük ki, buranı da belə eləyibdi. Yaxşı da pis deyil. Hamı hərə öz göz rəngini rəng eləyib də. Mənim göz rəngim sarı deyib, mən sarıya. Bunun göz rəngi qara deyir, qaraya eləyib. Bunun da göz rəngi maviyyədir. Mən maviyə deyə mavi eləyib. Hamı öz göz rənginə görə eləyib. Yataqlarını falan. Bu ama hələ görünüş kimi tam tikməyib. Belə dedi buraları da tikəcəkdi, buraları falan da tikəcək. Özü mənə demişdi. Yəni İlham otağı tam belədir. Yəni göstərdim hamısını, amma tam belə eləyəməyib belədir. Keçən indi mənim otağıma əsas yerlərdən birindən. Belə bir içidən böyük belə tablo qoymuşam. Tablolar çiçə girib deyəsən. Yox girməyib. Burada belə ikidən tablo qoymuşam. Buralar belə eləmişəm, bura belə. Nə bilim, bunlar belə testere zat qoyub qaqabız bura. Bura elə. Bura belə nə bilim. Belə bura baxın nə qoymuşam. Hansıydı, bura bir şey qoymuşum. Çox dəyərli bir dənə. Baxın bu. Burada mən dəyərli şeylər qoymuşam. Oliv şey nətər deyim. Ayızı və yadı nətər deyim də. Oliv şeydə dostlar.
qılıncı, elə əşyalar falan. Onlar mənim savaş yerində əşyalarımdır. Baxın bu əşyalardır mənim. Bu əşyalardır. Orada olan əşyalar. Başqa dostlar, bir dəqiqə baxım. Buradan gəliş kimi 4-cü qata gediş var. 4-cü qat dediyim kimi axırda göstərəcəm. İndi keçək. Buranı qonaq otağını göstərək sizə. Bura qonaq otağının 1-ci qatıdır. Yazmışam qonaq otağı 1-ci qat. Belədir. Bura paltarla qoymaq üçün yer qoymuşam. Belə bir yerlər. Qonaq otağının hər iki qatını mən eləmişəm amma. Buralar belə. Yəni qonaq otağı sadə bir otaqdır da belə. Keçək qonaq otağının içində qatlan. Bura belə nərdivanla dırmaşırsınız, gəlirsiniz. Yəni burada da sarı qırmızı Qalatasaray rəngləridir. Belə qoymuşam. Yenə paltar dəyişmək üçün yer qoymuşam belə. Nəysə dostlar, bir dənə də balkonumuz var. Balkonu da sizə göstərək. Belədir. Nəysə, balkon da normal, sadə bir qəşəng balkondur. Keçək 4-cü qata. 4-cü qata dostlar, dediyim kimi, ancaq Yusiflə mən, yəni 0015, buraya Yusif otağı, yəni əsas Yusif, bir də 0014, yəni mən, yəni mənim də adım Azaddır. Yəni biz ikimizdən başqa heç kim girə bilməz. Orada, çünki dostlar, orada komutlar var. O komutlarda nətər deyim, adamları oyundan banlama, insanlara aid komutlar, elə bir dünyadakı hər şeyə komutlar. Ona görə qoymuruq eşimə. O komutları eləyənə qədər dostlar, götüm çıxıb da, götüm. O da mənə kömək eləyib. Amma İlham zaten vermir, qoymur. Çünki onlar binsəm kömək eləməyib. Kömək eləşdən başqa onların heç komutlardan baş çıxmır. O birisilər 00, o birisilərin. Bizə 00 dostlar, düz 22-yə qədər gedir. 0022 də var, 23-də. Bir də artıq 0099 da var. O da mənim bebi qızımdır. Nəysə, belə keçid 4-cü qat göstərir. 4-cü qat dediyim kimi biz ikimiz girə bilərik və 4-cü qata bir mənim otağımdan giriş bilər. Bura mənim otağım. Belə buradan giriş edə bilərsiniz. Şalter qoymuşdum. Açıldı və belə dostlar. Burada gördüyünüz kimi o möhtəşəm 4-cü qat buradır. Bir baxın, oradan mənim otağımdan giriş var. Mənim otağımdan. Belə var. Buradan bakın Yusuf'un otağına. Buraya bakın ne yazmışım. Sadece 0014 ve 05 girə bilər. Bakın burada Yusuf'un otağı. Yusuf'un otağından da giriş var. Başka heç kim otağına giriş yoxdur. Burada Yusuf'un otağı, Yusuf. Gördüyünüz kimi. Bizi bağlayaq. Yarıslarda baxın dostlar. Burada belə bir komutlar falan qoymuşam. Bir dəqiqə, komutu aktiv eləməliyəm mən. Elədim. Burada belə komutlar başımda. Baxın, bunlar aktiv eləyək. Mən hamısı aktiv eləmişdim. Aktivdir də bunlar. Bunlar hamısı aktiv olsun. Siz dostlar, yəni sizə göstərməyəcəm, yəni pis başa düşməyin. Çünki komutları kimsə görər falan filan. Pis beni göstərmək istəmirəm o qədər də. Bunlar heç belədir. Və dostlar, biz bura belə də bir şey eləmişik. Buradan gizəmli olsun deyə bizim yerimiz. Böyle bir şey elədik. Haraydı ora. Baxın bura. Bura gizəmli yerdir. Özə bura bilərək qara şey də qoymuşam. Pəncərə qoymuşam, qoy görülməsin. Amma da bura belə bağlıdır. Dibdən girib görə bilərlər. Amma o da ki, görmə şansları çətin deyə. Yəni dibə girmək üçün dırmaşmaq falan. Dırmaşmaq da olsa mən adamı tutub basaram. Yəni dostlar, mən burada komutlarla adamları elə bir kontrol edə bilirəm. Adamı elə bir şey dönüşdürə bilirəm. Yəni o zaman banlaya da bilirəm. Bu şalterlə bax bu komutu göstərməyəcəm. Yəni görərsiniz birdən, yəni bu mavi olanda elə bir şey var. O elə yazmışam ki, tutaq ki, kimsə artıq əsir, mənim müazik eləsə, əsəbləsi falan filan, o həmin adam banlanır. Nəysə dostlar, videomuza sonuna yavaş gələk və öz otağımızdan düşək. Buranın qapısını bağlayaq. İlham da maya var için olar. Mən də salınladır, vızqır deyib buradan.
Orada mən bura PSG-nin rəngləri mavi, qırmızı kimi bəyənmişəm. Nəsə dostlar, yavaş-yavaş da elə videomuzun sonu gəlmişəm və mən belə dünyada ilk elədiyim evim budur. Bu dünyada elədiyim ilk ev. Bu evi özüm eləmişdim, sadə bir ev. Mən belə bir evdir. Nəysə dostlar, bu ev təkcə sadə bir normal küçük evdir. Yəni balaca evdir. Mənim üçün də bu ev mənim evimdir. Təkcə tikmişəm, amma bu ev hamımızın evidir, malikanədir bu. İndi malikanə bitdən sonra dostlar biz şəhərimizi yavaş-yavaş eləyəcəyik. Görəcəyəm də belə bir şey var. Nəysə dostlar, videomuzun artıq yavaş-yavaş artıq sonuna gələk. Bir dənə də bura bundan qoyaq məncə. Oldu belə tam bomba kimi. Nəysə yavaş-yavaş artıq videomuzun sonuna qədər, videomuza buraya qədər baxmısınızsa çox sağ olun, sevilirsiniz. Artıq bundan sonra da Brawl Stars videoları da gələcək. Təzə mən kanalın açıqlamasına baxın, yazmışam ki, başqa videolar da gələcək. Ona görə video çəkdim. Səhərdə saat 12:40-dir. Nəysə sağ olun, özünüzə yaxşı baxın. Sonraki videoda görüşərik.